Əmək məsələləri üzrə köməkçisi Daphne Rand'ın Varşava İnsan Ölçüsü konferansında Birləşmiş Ştatlar tərəfinin Dağlıq Qarabağda beynəlxalq humanitar hüququn və insan hüquqlarının iddia edilən pozuntularını nəzərdən keçirməkdə davam etdiyi barədə fikirlərinin əks olunduğu 1 oktyabr tarixli bəyanatı təəccüb doğurur. Söhbət əlbəttə ki, dırnaqarası Dağlıq Qarabağdan gedir. Artıq belə bir ad mövcud deyil. Və bu fikirləri Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə bildirib. Maraqlıdır ki, Ermənistanın törətdiyi bəşəriyyətə qarşı iri miqyaslı cinayətlər və azərbaycanlılara qarşı qırğınlara baxmayaraq, Birləşmiş Ştatlar beynəlxalq humanitar hüququn pozulması hallarının aradan qaldırılmasının vacibliyinə yalnız indi istinad edir. 30 ilə yaxın müddətdə Ermənistanın bu cinayətlərini Birləşmiş Ştatlar tam sükutla qarşılayıb. Əgər Birləşmiş Ştatlar qərəzsizlik və ədalətli mövqeyi nümayiş etdirmək istəyirsə, ilk növbədə Ermənistanın indiyə qədər törətdiyi çoxsaylı cinayətlərin araşdırılmasını, günahkarların qanun qarşısında cavab verməsini tələb etməlidir. Əks halda bu, beynəlxalq ictimaiyyəti çaşdırmaq, Ermənistanın təcavüzü zamanı yüz minlərlə Azərbaycanlının əsas insan hüquq və azadlıqlarının kobud şəkildə pozulmasından diqqət yayındırmaq məqsədi güdən erməni təbliğatı nəticəsində verilən birtərəfli bəyanatdan başqa bir şey deyil deyə Xarici İşlər Nazirliyinin rəsmisi vurgulayıb.